Abiyev. Mən şəhidən anasını dəfələrlə döyüb icra başçısı. Bəli, Əhəd Abiyev. Mənə də deyir ki, hara gedirsən get, onsuz da sənin şikayətinə baxan olmayacaqdır. Nəyə görə döyülməliyəm? Vətənə qurban vermişəm balam, ona görə. Məni icra nümayəndəmiz mənim şəhidimin yasına gəlmədi. Ona görə də mən də getdim ki, vayonkomatdan uşağımın ölüm kağızını istəməyə. İcra nümayəndəmizin oğlu, 13 yaşlı qızın həyatını piçeləyən icra nümayəndəsinin oğlu gətirir vayonkomata şofür qoyub. O da orada mənə baxıb gülür, lağa qoyur üstümə, maşın sürür, makindafan oxudur. Deyirəm, ayaq, bunu nəyə görə oxudursan? Deyir, yaxşı eləyirəm, əcəb eləyirəm, ged əlimdən gələni 5 qaba çək. Mən neynəmişəm, vətənə qurban vermişəm oğluma, ona görə mən döyülüb söyləməliyəm. Mən də ona görə getdim ki, icra başçının yanına ki, cənab nədir, Əhəd Abiyev, nəyə görə mən döyülüb söyləməliyəm, nəyə görə icra başçının mənim şahımın dünyasına gəlmədi, 3 aydır gözləmişəm gəlmədi, indi də onun oğlu mənə belə haqsızlıq eləyir. O da deyir ki, mənim dalımda Əhəd Abiyev durubdu. Əhəd Abiyevə də deyirəm, deyir, Rövşən Rzayev durubdu. O kimdir? Deputat olubdur bu, indiki deputatdan qabaq. Hə, ona görə də mənim belə haqsızlıq.